İskəndərnamə poemasından verilmiş bu nümunədə nöqtələr yerinə hansı sözlər yazılmalıdır? Xəzər dağlarından Çin dənizinə türklərlə doludur bu yerlər yenə. Qohum olmasa Rumlara bir türk, Ruslara Çinləri Rumdan da böyük. Bu İskəndərnamə poemasından əziz şagirdlər İskəndərin dilindəndir. Qiymətli bir tarixi mənbə verir. Demək hələ Nizaminin zamanında artıq Nizami özü öz şeirində bunu əks etdirir ki, Xəzər dağlarından Çin dənizinə bütün ərazilər türk xalqları yaşayıb. Türklərlə dolu olub bu göstərilən ərazilər. Demək, bundan biz tarixi bir mənbə kimi zəngin, vacib bir tarixi nöqtə kimi də bəhrələnə bilərik. Və İskəndər deyir, qohum olmasa da Rumlara bir türk, yəni Yunanlılarla türklər arasında qohumluq olmasa da, Ruslara Çinləri Rumdan da böyük. Onun da səbəbi ondan ibarət gəlir ki, Rus xalqlarına, Ruslara niyə türklərin Çinləri böyüdür? Ruslar dəfələrlə Volqa çayı ilə Xəzərə gəlib, oradan da Kür çayına çıxaraq, Xəzər dənizindən Kür çayı boyunca yuxarı axarlarına doğru qorxub, qalxıb bütün türk dilli bizim türk şəhərlərini darmadağın edirdilər. Necə ki, Bərdəni və s. başqa şəhərləri dönə-dönə olsun dağıtmışdılar. Və o dövrdə də Ruslara artıq bu tarixi əhvalatlara görə Ruslara qarşı bir kin yaranmışdı türk cəmaatında. Doğru cavab A variantı.